Bu mədə balonudur. Burada ağız yolundan mədəyə yerləşdiriləcək və buradan rəngli maye vurulur, şişirdilir mədənin içərisində. Ondan sonra pasiyent 6 ay müddətində balon orada qalır və 6 ay müddətində 15 kilodan 30 kiloya qədər çəki ata bilər. İndiki durumda pasiyentimiz 80 kilo civarındadır. Haradasa 15-20 kilo çəki atmağı nəzərdə tutmuşuq. Deməli, artıq mədə balonunu yerləşdirdik. Mədənin içərisində gördüyünüz kimi şişirtmişik. Prosedur 15 dəqiqə çəkdi. Pasiyentimiz 1-10 dəqiqə nəzarətdə qalacaq. Aylıq gündəli işinə davam edəcək. Mən gəldim balon qoydurmağa. İslam doktor çox sağ olsun. Heç bir şeydə hiss eləmirəm. Ağrı yox, özümü çox yaxşı hiss eləyirəm. İndi evə gedəcəm.